Bugün daha 30 ailə doğma yurda Şuşaya yola düşdü. Keçmiş məcburi köçkünlərdən ibarət 102 nəfər dədə-baba torpaqlarında məskunlaşacaqlar. Keçmiş məcburi köçkünlərin sevincini ATV Xəbərdə birlikdə bölüşüb. Bundan gözəl gün, bundan əziz günə ola bilər insana. Həsrətlə yaşayandan sonra qayıtmaq ətəfa bir çətin gəlir. Söz də tapıb demək olmur, amma həyat talib bunu qisməti gətirib çıxardıb bizə. Gələnlərdən tək qayıdıram. Heç biri yoxdur. Mən Şuşadan çıxadım, mənim 13 yaşım, 14 yaşım var idi. İndi mən 47-48 yaşımda gedirəm. Çox xoşbəxtəm ki, mən o ata-baba yurduma qayıdıram. Gedək, bax, hər bir şəraiti yaradaq da, yəni, həmənki kimi şuşa olsun, canlansın, həyat olsun. O da bizdən asılıdır. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət Şuşa sakinləri Qaradağ rayonundan öz doğma yurtlarına yola salındı. Bu mərhələdə Şuşa şəhərinə 30 ailədən ibarət 102 nəfər qayıtdı. Şəhid Beytinə təsəllüm nurlan atasıyam. Vətən müharibəsi şəhid idi. O da Şuşadan çıxanda 6 aylığında gəlibdi, indi 29 yaşında şəhid oldu. Elə o da Şuşa arzusu ilə, Şuşa deyə-deyə zəfər yoluna çıxdı. Ancaq arzusu idi ki, Şuşanı görsün, görə bilmədi, qismət olmadı. Özü olmasa da, övladları gedib orada yaşayacaq. Anamı yola salmağa gəlmişik, şükür bugünə, çox sevincliyik. Təəssüflənirəm ki, atamsız gedirik. Qeyd edək ki, indiyədək Şuşa şəhərində 177 ailənin, yəni 672 nəfərin daimi məskunlaşması təmin edilib. Turanə Tağızadə, Sənan Kərimli, ATV Xəbər.